Oy, ne yaxşı sizden geldim Açılar müəllim. İnanın ki, tek gelseydim kapının ağzında. Qorxudan ürəyim giderdi. Niye razı olmuşsun? Ne koy polis çağırıq da? Yok yok, ne danışırsınız? Mən tek yaşayıram ya Açılar müəllim. Sonra öyrənərlər bilərlər, mənlə ədavət apararlar. Mal dövlət cəhənnəmi, adam canından qorxur, ehtiyat edir. Çayınızı için de. Belə baxanda mənə heç bir adiyyəti yoxdur, amma maraqlı gəldi lan. Ona göre bir sual vermək istəyirəm. Niyə tək yaşayırsan? Ailən yoxdur. Ayrılmışam da. Özü bilirsiniz niyə? Niyə? Xasiyyətimiz düz gəlirdi. Buyur, boşa düşmədim. Eyni xasiyyətdə idik də. O da evi gec gəlirdi məndə. O içki içirdi məndə. Təsəvvür edirsiniz, ər arvad eyni vaxtda gəlirlər evə, özə bir-birlərindən soruşurlar ki, evdə yeməyə nə var? Qarib adam səni, Yasma. Yəqin ona görə qəribə görünürəm ki, sevmədiyim insan haqqında danışıram. Bizim münasibətlərimizin kökündə sevgi, məhəbbət yox idi axı. Məsləhətən evlənmişdik. İnsan sevdiyi insan üçün fədakarlıq edə bilər. Qalan şeylər hamısı zamana bağlı məsələlərdir. Amma sevməyəndə getdikcə hər şey tükənir. Sonra heç danışmağa ortaq mövzu da tapa bilmirsən. Yəqin ki, bu sizin üçün yad mövzudur, Çinar müəllim. Bunu ancaq yaşayanlar bilir. Yaxşı Əsmə. Çinar müəllim. Hə. Sizdən bir şey xahiş eləyə bilərəm. Buyur, əlbəttə. Bu gecə bizdə qala bilərsiniz. Əslində, bayaqdan demək istəyirəm, cəsarət eləyə bilmirdim. Sizin də ayağa duranda hiss elədim ki, tək qalmaqdan qorxuram. Bayaqdan demək istəyirəm, amma çox çəkinirəm, gördüm, kisə edə bilmirəm. Allah, qorxuram. Çox xahiş edirəm.